Azərbaycan ordusunun bölmələrinin Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı birləşmələri istiqamətində guya atəş açması barədə erməni mətbuatında yayılan məlumat yalandır, təxribat və çaşdırıcı məqsəd daşıyır. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb dedik ki axşam saatlarında sosial şəbəkələrin erməni segmentində ordumuzun guya Qarağabğda Rusiya sülh məramallarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisi istiqamətində irəlləddiyi haqqında məlumatlar yayılıb